Təbii ki, sənətçilərin hamısının evinde çok bahalı aksesuarlar olur. Bahalı hədiyələr olur. Hətta bahalı elə vazolar olur ki, təbii, yəni, bəli. Hamının evində var. İnsan özü də sındırsa, heyfi gələr. Gəlin, hansısa bir qiymətli bir əşyanızı sındırıb. Oo. Ama mən ne eləmişsiniz həmin anı? Mənə çok maraqlı. Heç nə eləməmişəm. Heç nə eləməmişəm. Bir-bir-üzə vermişsiniz. Yox, inanın ki, mənə heç üzülmədim də. Bilirsiniz, o mənim şarımdır ki, həyatda ən qiymətli varlıq, ən qiymətli şey insandır. Və evimdə, hə, inanın ki, nə bilmi, ən bahalı, bəs gəlin? Gəlin sındırmadı, nəvəm sındırdı, gəlinim çox qoruyucudur, hə, yox, əgər o nəvəmi gözündən qoymasaydı, o da sındırmazdı. Bəli, hə, 10 dəqiqədə davam edin, nəsə olacaq, nəsə olacaq. Amma əlbəttə ki, hər şeyimiz fəda olsun əzizlərimizə, evlatlarımıza. Mən həmişə, yəni, ən bahalı bir aksesuarım da içsin, məsələn, nəsə bir qiymətli zinət əşyası olsun. Yəni, mən heç vaxtda o şeylərə önəm verməmişəm. Çünki bəlkə ola bilər ki, bu da yaşadıqlarımdan irəli gəlibdir. Yəni, mən hər zaman, yəni, insan ən dəyərli varlıqdır, insan ən qiymətli şeydir, harada olmasına hasıl olmayaraq. Təşəkkür edirəm Gülistan xanım.